İsa gölün sahilində yenə xalqa təlim öyrətməyə başladı. Yanına elə böyük izdiham toplaşdı ki, özü bir qayığa minib gölün içərisində oturdu. Bütün izdiham isə gölün sahilində dayanmışdı. İsa onlara məsələlərlə bir çox şey öyrədərək öz təlimində belə dedi. Qulaq asın, bir əkinçi toxum səpməyə çıxdı. Səpin zamanı toxumlardan bəzisi yol kənarına düşdü və quşlar gəlib onları dənlədi. Bəzisi torpağı çox olmayan daş kəsəkli yerə düşdü. Torpağı dərin olmadığına görə tez cücərdilər. Lakin günəş doğanda qarsalandı və kökü olmadığına görə qurudu. Bəzisi tikanlar arasına düşdü. Tikanlar böyüyüb onları boğdu və bu toxumlar bar vermədi. Başqaları isə münbit torpağa düşdü. Ona görə də böyüyüb artdı və bəzisi 30, bəzisi 60, bəzisi də 100 qat səmərə verdi. Daha sonra İsa dedi, Eşitməyə qulağı olan eşitsin. İsa tək qalanda 12 şagird və ətrafında olanlar məsələlərin izahını soruşdular. O, onlara dedi, Allahın padişahlığının sirri sizə açılmışdır. Amma kənarda olanlara hər şey məsələlərlə deyilir. Belə ki, gördükcə görsünlər, amma qanmasınlar. Eşitdikcə eşitsinlər, amma anlamasınlar. Yoxsa onlar dönüb bağışlanar. İsa onlara dedi, Siz bu məsəli anlamırsınızmı? Bəs bütün məsələləri necə başa düşəcəksiniz? Əkinçi Allahın kəlamını əkir. Daxilinə kəlam əkilən bəzi insanlar yol kənarına düşən toxumlara bənzəyir. Bunlar kəlamı eşidəndə dərhal şeytan gəlib əkilən kəlamı götürüb aparır. Daş kəsəkli yerlərə səpilən bunlardır. Kəlamı eşidəndə dərhal sevinclə qəbul edirlər. Lakin onlarda kök olmadığına görə dözümləri az olur. Kəlama görə əziyyət və təqibə məruz qalan kimi yıxılırlar. Tikanlar arasına səpilən başqaları isə bunlardır. Kəlamı eşidirlər, lakin bu dövrün qayğıları, var dövlətin aldadıcılığı və başqa şeylərə olan ehtiraslar araya girib, kəlamı boğur və kəlam barsız olur. Münbit torpağa səpilənlərsə bunlardır. Onlar kəlamı eşidib qəbul edir, bəzisi 30, bəzisi 60, bəzisi isə 100 qat səmərə verir.